Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk STEM liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşorun filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz Hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərinin yetişdirilməsi bizim uğurumuzun göstəricisidir. Hədəfiniz böyük olsun. Hədəf Liseyi öz milli konsepti ilə fəaliyyət göstərən Azərbaycan brendidir. İnteraktiv konseptin əsas məqsədi şagirdlərin elmi, texnologiyanı, riyaziyyatı və mühəndisliyi əzbərləyərək deyil, interaktiv olaraq sənaye və istehsalında qarşılıqlı şəkildə liseyin zəngin laboratoriyalarında toxunaraq öyrənmələridir. Burada elmi görərək, toxunaraq, edərək öyrənirlər. Hədəf konseptinin məqsədi yaxın gələcəyin milli və bəşəri dəyərlərini mənimsəmiş sağlam, bacarıqlı, yaradıcı və bilgi insanı yetişdirməkdir. Nəsimi və Abşeron filiallarımızla xidmətinizdəyik. Əziz tamaşaçılar, keçən dərsimizdə biz The Past Simple, yəni keçmiş sadə zamanda qalmışdıq və bu gün də həmin mövzunu davam etdiririk. Deməli, keçmiş sadə zaman haqqında məlumat verdik. Keçmiş sadə zamanın quruluşu, strukturu, sual forması, inkarı, hansı zaman zərfliklərinə sahibdir və cümlədə keçmiş sadə zamanı necə təyin etmək lazımdır. Bunlar barədə ətraflı danışdıq. Bəzən vurğuladıq ki, zamana aid olan testlərdə, zamana aid olan suallarda zaman zərflikləri tapa bilməyəcəksiniz. Yəni cümlədə zaman zərfliyi olmayacaq. Bu vaxt cümləni tərcümə edirik ya da ki, müəyyən mənada hər hansı bir qaydalardan, qanunlardan istifadə edib zamanı tapmağa çalışırıq. Keçmiş sadə zamana zaman zərfliyi yoxdursa, dedik ki, keçmişə aid hər hansı bir fakt, hər hansı bir hər kəsin bildiyi bir bilgi varsa, o tip cümlələrdə zaman zərfliklərinə istifadə olunmasına gərək yoxdur və keçmiş sadə zaman olmalıdır. Və ardıcıllıqla bir-birinin ardıcıllıqla davam edən hadisələrdə də keçmiş sadə zaman göstərilməlidir. Buna nümunə olaraq İngiliscə bir cümlə desə, he came in, greeted everybody and took his place. O içəri girdi, hər kəsi salamladı və öz yerində əyləşdi. Burada məsələ nədir? Burada zaman zərfliyi yoxdur, ancaq bütün feillər keçmiş sadə zamanda qoyulmalıdır, verilməlidir. Çünki burada bir-birini təqib edən hərəkətlər var. Yəni, bir-birinin ardınca baş verən hərəkətlər var. Bir başqa cümlə, I got up, washed, dressed, had my breakfast and went to school. Yəni, mən yuxudan oyandım, əl-üzümü, təmizliyimi etdim, paltarımı geyindim və məktəbə getdim. Burada da zaman zərfliyi olmasa da, bütün hərəkətlər keçmiş sadə zamanda olur, feillər keçmiş sadə zamanda olur. Çünki burada da bir-birini təqib edən, bir-birinin ardınca baş verən hərəkətlər silsiləsidir. Bu tip cümlələrdə zaman zərfliyini göstərməyə ehtiyac yoxdur və biz bu tip cümlələri, yəni vergüllə ayrılmış bir neçə boşluğa sahib olan cümlələri gördükdə hamısına keçmiş sadə zamanda olan feilləri yazmalıyıq. Past simple, keçmiş sadə zaman, həmçinin hekayə və nağıl tipli belə deyək, cümlələrdə ya da bu tip bilgilərdə də istifadə olunur. Məsələn, there was a man who lived in a small cottage in the village. One day he met etc. Yəni, bu tip hər hansı nağıl varı ya da hekayə tipli bir məlumat veririksə, burada da keçmiş sadə zaman istifadə edilməlidir. Keçmiş sadə zamanın zaman zərflikləri hansılardır? The day before yesterday, sırağa gün, last keçən, last week, month, year, September, lastla olan hər hansı zaman məfhumu, zaman mənası bildirən sözlər, keçən həftə, keçən ay, keçən il ya da ki, keçən dəqiq bir ad ifadə edə bilərik, ay adı ifadə edə bilərik. Məsələn, keçən sentyabr. Ego, əvvəl, 2, 3, 4, 5 days, weeks, months ago. Once upon a time. Once upon a time bir zamanlar deməkdir. Bir vaxtlar, bir zamanlar. In və il. Yəni, in 1995. In my childhood.
in içində də mənasını verir. Bu zaman zərfləri də istifadə oluna bilir. İndən sonra zaman mənalı, keçmişə aid zaman mənalı hər hansı bir il ya da ki bir söz zaman məfhumu gələrsə, burada da keçmiş sayda zaman qoyacaq. Məsələn, in 1995, 1995-ci ildə bu ayda məsələ keçmiş sayda zamanda olacaq və in my childhood, mənim uşaqlığımda. Bu da ayda məsələ ki, artıq keçmiş sayda zaman qoymaq lazımdır. In September, in Spring, in Summer və s. bu tip zaman məfhumu ya da fəsil mənası verən ifadələrdə də keçmiş sayda zaman istifadə olunur. Əgər cümlədəki hadisə keçmişə aiddirsə. İndi gəlin keçmiş sayda zamana aid bir neçə testdə birlikdə baxaq. Necə həll edəcəyik keçmiş sayda zamana aid olan sualları bir nümunə olaraq. Baxaq testlərimizə. What Betty for breakfast yesterday? Deməli, zamana aid olan testləri ilk olaraq hər zaman xatırlamalıyıq ki, cümlədə zaman zərfliyi tapmaq lazımdır. Hər bir zamana aid olan sualda böyük ehtimal ki, zaman zərfliyi veriləcək. Sadəcə olaraq, hansı zaman zərfliyinin, hansı zamana aid olduğunu artıq biz öyrənməliyik, əzbərləməliyik. Deməli, burada yesterday var. Yesterday gördüyümüz an, deməli, keçmiş sayda zamanı tapıb boşluqlara yerləşdirməliyik. What did Betty have for breakfast yesterday? İkinci sualımız Susan usually lunch alone, but yesterday she lunch with her friends. Deməli, burada bir sıxlıq zərfi var, usually, və bir də zaman zərfi var, yesterday. Usually, ümumiyyətlə, present simple tense, yəni indiki sadə zamanın belə deyək, göstəricisidir. Yesterday isə dünən keçmiş sayda zamanı göstəricisidir. Burada zamanların uzlaşması pozulub. Biz zamanları keçəndə vurğulamışdıq ki, zamanlar ümumiyyətlə bir neçə hərəkət varsa, burada hərəkətlər bir-birini təqib eləməlidir ya da eyni zamanda olmalıdır. Ancaq bu cümlədə zamanların uzlaşması pozulub. Bu nə deməkdir? Burada iki zaman zərfi ya da bir sıxlıq zərfi və bir zaman zərfi işləndiyinə görə hər zaman zərfi tələb eləyir ki, hər bir boşluqda olan fiil özünə uyğunlaşsın. Yəni, usually, adətən, hər zaman baş verən hadisələri göstərdiyi üçün vurğulandığına görə, biz bura present simple, yəni indiki sayda zaman yazmalıyıq. Susan usually has lunch alone, but yesterday, və ikinci cümlədə, yəni mürəkkəb cümlənin ikinci hissəsində, ikinci tərəfində yesterday olduğuna görə, biz ora keçmiş sayda zamanda olan bir fail tapıb yazmalıyıq. O da D variantında var. Susan usually has lunch alone, but yesterday she had lunch with her friends. Əziz tamaşaçılar, keçmiş sayda zamanı, the past simple tense bitirdik. İndi isə yeni mövzu, yeni zaman dilimi olan the past perfect tense, yəni keçmiş, bitmiş zamanı izah edəcək. Keçmiş bitmiş zamanda cümlə quruluşu subject, yəni mübtəda, plus had, plus verb 3, past participle form, yəni feilin üçüncü formasından istifadə olunaraq keçmiş bitmiş zaman düzəlir. Keçmiş bitmiş zamanın əsas zaman zərfləri by, Azərbaycan dilində tərcümədə kimi, qədər mənasını verir. Yəni, by 2, 3, 4 o'clock, yəni saat 2-yə, 3-ə, 4-ə kimi bu tip ifadələrdə keçmiş, bitmiş zaman istifadə olunur. By the end of the year, şərt deyil ki, orada dəqiq bir saat rəqəm göstərilsin. Orada bir zaman dilimi də göstərilə bilər. By the end of the year, yəni ilin sonuna qədər mənasını verir. By the end of the April. By the end of the May, aprelin sonuna qədər, mayın sonuna qədər bu tip zaman zərfləri varsa, burada da keçmiş, bitmiş zaman istifadə olunacaq. By that time yesterday, dünən bu vaxt və s. bu tip ifadələrdə keçmiş, bitmiş zaman, the past perfect tense istifadə olunur. Bir neçə bu zaman zərflərinə aid nümunələrə baxaq. I had done my lessons by 2 o'clock yesterday. Mən dünən saat 2-yə qədər dərslərimi bitirmişdim. I had met Paul by the end of April. Mən aprelin sonuna qədər, belə deyək, Paul'la görüşmüşdüm.
Keçmiş bitmiş zaman, yəni past perfect tense necə cümlələrdə istifadə olunur? Ümumiyyətlə, keçmiş bitmiş zamana aid olan suallar, aid olan testlər mürəkkəb cümlələrdə qarşınıza çıxacaq. Mürəkkəb cümlənin də aydındır ki, iki tərəfi olur. Past perfect, yəni keçmiş bitmiş zamana aid olan suallarda bir tərəf keçmiş sayda zamanda, bir tərəf isə keçmiş bitmiş zamanda ola bilər. Zamanların uzlaşmasının əsas qanuna uyğunluq götürərək bir tərəfi keçmiş sayda zamanda, bir tərəfi isə keçmiş bitmiş zamanda verə bilirik. Hansı hərəkətin ya da hansı boşluğa, deyək ki, zamanlarda keçmiş sayda zamana aid olan suallarımız var. Hansı boşluğa keçmiş sayda zaman, hansı boşluğa keçmiş bitmiş zaman yazacağımızı necə təyin edirik? Bir zaman zərfliklərinə görə ki, onları vurğuladıq. Hansı zaman zərfliklərini görsək keçmiş bitmiş zaman yazacağıq. Bir də cümlənin ümumi mənasına görə ayırd eləmək lazımdır. Deməli, keçmiş bitmiş zamanla keçmiş sayda zamanı necə fərqləndirəcəyik? Keçmiş bitmiş zaman, keçmiş sayda zamandan daha əvvəl baş verən hərəkət deməkdir. Yəni, mürəkkəb cümlələrdə iki feil, yəni iki hərəkət olacaq. Bunlardan biri digərindən daha əvvəl baş vermiş hərəkət olacaq. Yəni, daha əvvəl baş vermiş olan hərəkət keçmiş bitmiş zaman, o hərəkətdən daha sonra baş vermiş olan hərəkət isə keçmiş sayda zaman olmalıdır. İndi isə bu dediyimiz bir hərəkətin digər hərəkətdən daha əvvəl baş verməsi prosesini zaman oxu üzərində nümunə ilə göstərək. Deməli, bu bizim zaman oxumuz olsa, təbii ki, zaman oxu gələcəyə doğru, gələcək zamanda o aydındır. İndi now hal-hazırda baş verən prosesləri ifadə eləmək üçün istifadə olunur. Və indidən əvvəlki hissə isə keçmiş sayda zamandır. Bir nümunə cümlə yazaq və o mürəkkəb cümlədə iki hərəkət olacaq, iki feil olacaq və orada bir feil digərindən əvvəl baş verəcək. My friends had gone when I arrived. Yəni, mən çatanda mənim dostlarım getmişdi. Burada iki hərəkət var, yəni iki feil var. Suallarda, yəni testlərdə bizdən bu hərəkətlərin hansının hansı zamanda baş verdiyini tapmağımızı soruşur. Yəni, bu bir feil, yəni bir hərəkət. Bu da ikinci feil, yəni bir ikinci hərəkət. Zaman zərfi, bağlayıcı, ümumiyyətlə burada bir bağlayıcı var. When. When-dən sonra keçmiş sayda zamanın olacağını təxmin eləyə bilərik. Heç bir problem yoxdur. Sadəcə olaraq, məna baxımından bir hərəkət digərindən daha əvvəl baş verib. Bu hərəkətlərin hər ikisi keçmişdə baş verib. Hər ikisi keçmişdə baş verdiyi üçün bir tərəfə keçmiş sayda, bir tərəfə də keçmiş bitmiş zaman yazmaq lazımdır. Ancaq zaman oxu üzərində daha asan başa düşməyimiz üçün necə ifadə olunur? Mən keçmişdə hər hansı bir vaxtda çatmışam. Ancaq mən çatmazdan əvvəl mənim dostlarım oranı tərk edib. Bu isə past perfect, yəni keçmiş, bitmiş zaman. Yəni iki hərəkət varsa, birincisi mənim çatdığım və mən çatıb dostlarımı orada görməmişim. Yəni mənim dostlarım mən çatmazdan əvvəl oranı tərk edib. Əvvəl baş verən proses keçmiş, bitmiş, daha sonra baş verən proses, daha sonra baş verən hərəkət isə keçmiş sayda zaman olur. Mürəkkəb cümlələrdə olan testlərə daha asan tapa bilməyimiz üçün, zamanlara aid olan sualları daha asan tapa bilməyimiz üçün cümlədə zaman zərfindən əlavə ya da cümlənin tərcüməsindən əlavə bağlayıcılara da diqqət eləmək lazımdır. Məsələn, onlardan biri when bağlayıcısı, Azərbaycan dilində tərcümədə daha də kimi edilir. When plus past simple, yəni when-dən sonra keçmiş sayda zaman istifadə edilməlidir və daha sonra isə past perfect. Keçmiş bitmiş zaman istifadə edilməlidir. Deməli, məsələ orasındadır ki, biz mürəkkəb cümlədə bu cümlələrin yerini dəyişsək, bu qanuna uyğunluq dəyişmir. Yəni, when cümlənin əvvəlində də gələ bilər. Əgər cümlənin əvvəlində gəlsə, when-dən sonra keçmiş sayda zaman, cümlədə ortada da gələ bilər. Yenə bu qanuna uyğunluğu gözləyirsiniz. When-dən sonrakı boşluğa keçmiş sayda zaman yazırıq. Məsələn, when I entered the classroom, the teacher had gone, ya da ki, bunun əksinə.
The teacher had gone when I entered the classroom. Burada da yenə iki hərəkət var. Sadəcə olaraq bağlayıcı ilə verilib. Mən sinifə gələndə müəllim sinifi tərk eləmişdi, yəni çıxıb getmişdi. Yəni yenə də gördüyünüz kimi burada da iki hərəkət var və biri digərindən daha əvvəl baş verir. Müəllim çıxıb gedib, daha sonra mən gəlmişəm. Abituriyentlərin ən çox qarışdırdığı, çətin olan bağlayıcılar qismində bu zamana aid olan bağlayıcılardan biri after-dır. After Azərbaycan dilinə sonra kimi tərcümə olunur. Bir nümunə verək. After the rain had stopped, I went away. After-dan sonra diqqət eləmək lazımdır ki, keçmiş bitmiş zaman yazılsın. Yağış kəsdikdən sonra mən getdim. Deməli, bir başqa nümunəyə diqqət eləyək. I didn't go to the cinema because I had seen this film. Mən sinemaya getməmişdim, çünki mən bu filmi daha əvvəl izləmişdim. Ya da ki, məsələn, dostlarımla birlikdə sinemaya getmək istəyirdik. Mən o filmi izləmədim, çünki daha əvvəl izləmişdim. Burada da fikir verirsinizsə, bir-birini təqib eləyən, bir-birinin ardınca olan proseslər, hərəkətlər, feillər mövcuddur. Bir digər bağlayıcı after-dan fərqli olaraq bir digər bağlayıcı onun antonimi olan before. Before Azərbaycan dilində tərcümədə əvvəl kimi tərcümə edilir. Before-dan sonra isə past simple, yəni keçmiş sadə zaman yazmaq lazımdır və daha sonra past perfect yazmaq olar. Bu da mürəkkəb cümlələrin tərkib hissəsidir. Bunun işləndiyi, before-un işləndiyi cümlələr də mürəkkəb cümlələrdir və burada da cümlələrin yerini dəyişmək qanuna uyğunluğu dəyişmir. Deməli, nümunələrimizə baxaq. I have gone there before you came, ya da ki, bunun tam əksinə. Before you came, I had gone there. Sən gəlməmişdən qabaq, mən getmişdim. Bir başqa nümunəyə də yerlərin dəyişərək, cümlələrin yerini dəyişərək baxaq, izləyək. Past perfect plus before. Past perfect üstəgəl before və isim əvəzlik ola bilər. I had gone there before you. Mən səndən əvvəl ora gəlmişdim. Keçmiş, bitmiş zamana aid olan bir neçə sualımız var. Onlara da baxaq və bununla da biz bu mövzumuzu yekunlaşdıracaq. The meeting before we got to the place. Before-u vurğuladıq. Dedik ki, before və after olan cümlələrdə keçmiş, bitmiş zaman yazmalıyıq, yazmalısınız. The meeting had begun before we got to the place. Yəni, cavab A variantı. Keçmiş, bitmiş zamanın konstruksiyasına uyğun olaraq. Had plus fəilin üçüncü forması. İkinci sual. My friend London by the time I got there. Burada da by var. By da keçmiş, bitmiş zamanın göstəricisidir. Vurğulamışdıq. Və by gördüyünüz halda keçmiş, bitmiş zaman yazırsınız. Keçmiş, bitmiş zamanda göstəricisi, əsas göstəricisi köməkçi fəili had-dir. O da D variantında. My friend had left London by the time I got there. Bugün biz keçmiş sadə zaman və keçmiş bitmiş zamanı yekunlaşdırdıq. Əziz tamaşaçılar, dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk STEAM liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim uğurumuzun göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.